Rasmidur, Rasmidur, khar agar dansat chan. Rasmidur, khar agar dansa juli tez yaralar. Bağbanın kucağında o kızıl gül saralar. Özünden soruşuyam, üç perok süt emere değse uşaqdan ne kalar? Üç perok, ha? Üç perok süt emere değse uşaqdan ne kalar? Mene irad eleme çer diye bilsem ne oldik? Melekut ehli bakıp askere mebhut oldik. Bala ölmüştü ki anne. Bunu ben təsvirlə demesem olmaz. Eğer başı salıb sana şaka burada biləsə mənə bax. Bala ölmüştü ki anne. Kine durmaydı qanik. Gecədən can bəsər idi vəli çıxmaydı canik. Qovzadı əlləri üstə ya Allah. Qovzadı əlləri üstə. Çövə sarı balanik. Dedi qurbanlarımın tək bu diyarəb qalanik. Bir çiçik töhvədi bu mən verəni sən alani. Xudayı mən səhərdən indiyənə şəhid veriyəm. Şayəd onları mənim adıma yazıbsan amma bunu mənə yazma. Bəkimə yaz. Bunu səbt eylə xuda. Qəlbi kebabın adına. Bunu yaz dəftərə biçarə rübabın adına. Elə əli qoynumda qalan nənə. Məktəbi təntənə afalqa salan kimdir? Neyzə üstə başı Quran oxuyan kimdir? Şiənin fikrinə məhşərdə qalan kimdir? Görüm aləmdə Hüseyn aşiqi mənsur olsun. Elə aram oxuyacağım əhli dilsüz. Görüm aləmdə Hüseyn aşiqi mənsur olsun. Əhli təzvir riya. Əhli təzvir bizim qafilədən dur olsun. Kim qara pərçəmə çap baxsa gözü kur. Vay vay Hüseyn vay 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 Hüseyn vay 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 Hüseyn vay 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 Hüseyn vay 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 Hüseyn vay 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 vay